Kanalımızda Dövlət Sərhəd Xidmətində sərhədsiz yeyinti barədə məlumat yayımlandıqdan sonra adının çəkilməsini istəməyən vətəndaş quru qoşunlarda da bəzi çatışmazlıqların mənimsəmə faktlarının olduğunu bildirən məlumatlar bizimlə bölüşdü. İddiaçının sözlərinə görə quru qoşunların hərbi hissələrində zabitlərdən, gizirlərdən, maxilərdən hər ay maaş yüklənən kimi rasxod adı altında pul yığılır. A4 vərəqi belə zabitlərin hesabına alınır. Xarab olan texnika avadanlıqlarının təmir pulu da sürücülərin maaşlarından hesablanır. Əsgər mağazalarındakı qiymətlərin od tutub yandığını deyən şikayətçi əsgərlərlə rəftarın da pis olduğunu iddia edir. Etiraz edən hərbi qulluqçular isə müxtəlif bəhanələrlə cəzalandırılır və şiddətli töhmətlə mükafatlandırılır deyə narazı vətəndaş bildirir. Və bu da hərbi qulluqçuların il sonunda aldığı 13-14-cü maaşına təsirsiz ötüşmür. Töhmətə görə 100%-lik əmək haqqının 25%-i, şiddətli töhmətə görə isə 50%-i tutulur deyə vətəndaş iddia edilir. Görəsən tutulan o pullar kimin cibini doldurur? Eyni zamanda öz yaşayış yerindən uzaq qalan subay hərbi qulluqçulara 100 manat kirayə pulu verilirdi. İndi o pulu da kəsiblər deyən şikayətçi, hər ay bir hərbi qulluqçuya verilən aylıq 62 manat yemək pulunu da mütəmadi ala bilmədiklərini deyir. Maaşların vaxtı-vaxtında verilmədiyini iddia edən şikayətçi sadalanan və deyə bilmədiyi bəzi problemlərin həll olunmasını tələb edir. Ümid edirik ki, iddialar araşdırılıb, quru qoşunların hərbi hissələrində baş verənlər aydınlığa çıxacaq. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.